Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Prodüser Rövşən Zəfərovun qızı Nərmin Həsənli vəfat edib. Sferaz Axşamaz Ə istinadən xəbər verir ki, 31 yaşı olan Nərmin uzun müddətdir xərçəngdən əziyyət çəkirmiş. O, ailə qurub və Almaniyada yaşayırdı. Vəziyyəti pisləşən Nərmini Azərbaycana gətiriblər. O, bugün dünyasını dəyişib. Qeyd edək ki, Rövşən uzun illər mərhum xalq artisti Səməd Səmədovla çalışıb. Hazırda isə o, əməkdar artist Manana Taparidzenin prodüseridir.